Vaxtınız xeyirli olsun dəyərli müştərilərimiz. Sabunçu rayonu Bilgəh qəsəbəsində təcili əlimyanlı bir variantın təqdimatına gəlmişik. Deməli 9 sot torpaq sahəsində Əbülfəz Ağa məscidinin yaxınlığı, əsas yoldan 900 metr aralı məsafədə, məsciddən arası 300-350 metr aralı məsafədə 9 sot ola bilər, 9 sotdan da biraz çoxdur. 9 sot yarım torpaq sahəsinin üzərində inşa olunmuş 2 otaq, 1 mətbəxdən ibarət həyət evimiz çox təcili satılır. Otaqları çox genişdir, evimiz böyükdür. Ümumi hardasa 120 kvadrat metrdir. Geniş həyəti var, 4 tərəf hasanın içindədir. Bu hissədə əlavə köməkçi otaqlar var, tikililər var. Böyük giriş ala qapısı var. Qaz, su, işıq, bütün kommunal xəttləri mövcuddur. Gözəl hava çəkən yerdir dəyərli müştərilərimiz. Və keçək evlə sizi tanış edeyim. Paket damdır. Müəyyən təmir tamamlanmış işlər qalıb, kosmetik işləri qalıb. Burada da bir otaq yerləşir və sanuzel hissəsi həyətində yerləşir dəyərli müştərilərimiz. Ən əsas da qiymət çox münasib qiymətdir, təcili əlim yandı da satılır. Bu fürsəti əldən verməyim, bu qalmayacaq. Burada, yəni bu hissəni təqdim eləyim sizə. Burada da yəni otaq kimi də istifadə eləmək olar, qaraj kimi də istifadə eləmək olar. Hardasa bir 20-30 kvadrat metrdir. Burada belə bir arxasında yeri var. Buranı məsəl üçün kladovka kimi istifadə, əldamı kimi istifadə eləmək olar. Keçək evlə sizi tanış eləyim. Və keçək evimizə. Evimiz yerdən kiraş kürsülüdür, quru ərazidir. Kürsü az olsa da, yəni quru ərazidə yerləşir, hündür ərazidə yerləşir. Demək olar, yəni məhəllə qapıya kimi asfaltlı küçədir. Burada yəni bir otaq artırmaq olar. İstəyən buranı təmir eləyib bir otaq kimi, 2 dənə, hətta 2 otaq artırmaq olar. Orada bir otağımız yerləşir. Və mən buranı nəzərdə tutmuşdum. 2 dənə otaq kimi, şöbənd kimi yığmaq olar buranı. Və burada dəhliz bizi qarşılayır. Burada bir yataq otağımız, istilik sistemi kombidir. Və burada mətbəximiz yerləşir.